dereceye gelip çatırdığınızda vatandaşın ərcəsinə şikayetine cevap verilmiyor. Bir grup narazı Bakı sakini fevralın 12-sində Milli Məclisin binası önündə etiraz aksiyası keçirib. Onlar ağ kəfənə bürünərək daha çox məmur özbaşınalığına, şikayətlərinin müvafiq qurumlarda araşdırılmamasına, qarşılaşdıqları haqsızlığa etiraz ediblər. Dediklərinə görə polis əyinlərinə geyindikləri kəfəni alıb cırıb, jurnalistlərin çəkiliş aparmasına imkan verilməyib. Narazıları Milli Məclisin qəbul şöbəsində də dinləyən tapılmayıb. Milli Məclisə qəbula girdi, bizi qovdular. Nə üçün qəbul eləmədi? Qəti cavab Narazılar bundan əvvəl də etiraz aksiyası keçiriblər. O zaman Respublika Baş Prokurorluğu bildirib ki, onların şikayətləri araşdırılır. Biri iş adamı olan həyat yoldaşının haqsız həbs olunduğunu, digəri qanunsuz dəlixanaya salındığını, bəziləri ev dələduzları tərəfindən aldandığını iddia edən bu şikayətçilər yeganə çıxış yolunu prezidentin bu cür məsələlərə əl qoymasında görür.